Görüntülər bugün sosial şəbəkələrin Azərbaycan segmentində yayılıb. Kameralara düşən bu şəxs İAŞ obyektlərinin birinin qarşısında ucaldılmış Türkiyə Cumhuriyyətinin bayrağını qəsdən kəsərək yeri atıb və durmadan ərazidən uzaqlaşıb. Hər kəs bilir ki, Türkiyə Cumhuriyyəti bayrağı Azərbaycan Respublikasının vətəndaşları üçün üç rəngli bayraq qədər əziz və doğmadır. Bu bizim öz bayrağımızdır. İki Türk dövlətinin bayraqları üçün hər iki dövlətlərin vətəndaşları zaman-zaman qan tökmüş və şəhid olmuşlar. Ümid edirik ki, hüquq mühafizə orqanları bu şəxsi tezliklə müəyyən edərək qanun çərçivəsində haqq etdiyi cəzasını verəcəklər.